Choose the wrong information according to the passage. Metne esasen yanlış malumatı seçin. People started to say that the ghost of Don Ripper couldn't be seen, only disappeared on planes with replacement parts from Flight 401. İnsanlar artık demeye başladılar ki Don Ripper'ın ruhu artık 401. uçuşundan sonra yoxa çıxmış təyyarənin, yəni yoxa çıxmış hissələrinə bərabər yalnız orada görünmüşdü. Daha sonra təbii ki, onun ruhunun bir nəfərdən daha çox adamların digər uçuşlarda gördüklərini iddia edirdilər. Bu səbəbdən wrong information, yəni yanlış məlumat budur. An Eastern Airlines executive talked to the ghost of pilot Bob Loft in the first class section of a plane. Then the pilot disappeared. Şərq hava yollarında artıq deyir ki, pilot Bob Loft'un ruhu haqqında danışıldı. Hətta təyyarənin, yəni birinci bölümündə. Sonra isə deyir ki, həmin pilot yoxa çıxdı. An Eastern Airlines pilot and two crew members saw the ghost of Bob Loft in a staff room at John Kennedy Airport. Şərqi hava limanlarında olan pilot və iki heyətin üzvü həmin Kennedy, John Kennedy havalimanında staff room dediyimiz, yəni heyət otağında Bob Loft'un ruhunu gördüyünü dedi. The engineers removed all of the equipment from wreck of flight 401 from their other planes. Mühəndislər deyir ki, 401. uçuşun sıradan çıxmış olan ləvazimatlarını, bütün ləvazimatlarını başqa təyyarələrdən artıq remove dediyimiz, yəni silmək, onu oradan çıxarmaq mənasını verir. Digər mühəndislər bunu etmişdi. Bu haqda da məlumatımız var. An Eastern Flight 401 crashed near Miami, Florida and 99 people on the board passed away. 401-ci demək şərqi havalimanlarında olan təyyarəni, yəni Miami yaxınlığında qəza törətdi Florida'da və 99 nəfər həmin bu qəza nəticəsində həlak oldu. Bu haqda da mətnimizin ilk hissəsində, ilk abzasında məlumat olduğu üçün düzgündür. Bizdən wrong information istəyir və A variantı düzgün cavabdır.